bir çoxumuzun yolu bu küçədən keçir. Bəlkə də ən adi jestləri ilə təəccübləndirən, daha doğrusu isə qorxudan heykəl adamı demək olar ki, hər kəs tanıyır. Sanki heykəldir, amma daha sonra anlayırsan ki, elə deyilmiş. O, kənardan baxanda da elə əsl heykəl kimi görünür. Donuq və cansız. Canlı heykəl obrazı yaradan isə Pərviz Fəxrəddin Abdullayevdir. Deyir, saatlarla hərəkətsiz duraraq küçə yaradıcılığı ilə məşğul olur. Pantomim teatrın qaydasına görə ona yaxınlaşanlarla ancaq mimika və jestlərlə ünsiyyət qurur. Elə bizimlə də obraza girmişkən danışmadı. Yalnız işini başa çatdırandan sonra onunla həm söhbət ola bildik. Burada ilk dəfə çıxış eləyəndə bir anda insanlar toplaşdı ətrafıma və gözləmədiyim anda bir toplum yarandı və çox sevindim bu qədər insanın məhz mənə baxmasına və çox sevindirici haldır ki, nə yaxşı ki, bu insanların marağına səbəb ola bilmişəm və nə yaxşı ki, bunu Azərbaycanda eləyə bilmişəm. Azərbaycanda ilk dəfə olsa da, Pərvizin təcrübəsində bu ilk deyil. Canlı heykəl sənətini vaxtilə İstanbulda öyrənib. Daha sonra isə bu sənəti Azərbaycana gətirmək qərarına gəlib və tamaşaçılar tərəfindən böyük maraqla da qarşılanıb. İzləyicilərin ona verdiyi sualların daha çox qrimlə bağlı olmasına da heç təəccüblənmir. Qrim prosesi hamının marağına səbəb olan əslində prosesdir. Bəziləri deyir ki, dayandığım müddətdə bəziləri deyir ki, üzü kardondur, bəziləri deyir ki, maskadır, bəziləri deyir boyadır. Amma bu professional teatr qrimidir və qrimlənmək prosesi haradasa 45 dəqiqə, 1 saat çəkir. Paytaxt sakinlərinin bəzisi canlı heykəli parodiya edir, bəzisi isə yadigar olaraq onunla şəkil çəkdirirdi. Mən siftə gələndə elə bildim ki, heykəldir. Tərpənməsə bilməyəcəkdim. Azərbaycanda street art çox belə zəif inkişaf eləmiş bir dönəmlərdə idik biz. Son zamanlarda 2021-ci ildən biz artıq görürük ki, küçəmizdə sənət əsərləri nümayiş olunur. Heykəlin, pantomim nömrələrin Tarqovunun küçələrində görmək çox sevindirici haldır. Biz bunu daha çox xaricdə görürdük. YouTube-dan hansı bir xarici kanallardan izləyirdik və nəhayət ki, artıq bizdə Azərbaycanda var. Onu da qeyd edim ki, qəhrəmanımız yaxın gələcəkdə canlandıracağı digər personajları ilə paytaxt sakinlərinin qarşısına çıxacaq. Canlı heykəlin dediyi kimi, cismən heykəl olsanız da ruhən ona çevrilməyin. Rəhilə Rafiqqızı, İlham Abbasov, ITV Xəbər.